Hər vaxtınız xeyir. Güney Azərbaycanı televiziyasının efirində işimizi davam etdiririk. Beləliklə, Rusiya prezidenti Vladimir Putin gecikmiş etiraflar etdi. Ermənistan Rusiya hələ nə qədər meydan oxuya biləcək? ABŞ-ın İrəvana verdiyi zəmanətlər nədir? Ermənistana gələn Amerikan elit qüvvələri hansı mesajları verdi? Biz bugün bu mövzulara toxunacağıq. Mənim qonağım hər çərşənbə olduğu kimi bu çərşənbə də İsveçrədən siyasi təhlilçi Surxan Lətifovdur. Surxan bəy, mən sizi salamlayıram və bu dəfə də verilişimizdə iştirak etdiyinizə görə sizə təşəkkürümü bildirirəm. Artıq bir ənənə halını alıb, çərşənbə günləri sizin günlərinizdir. Amma öncə ondan başlamaq istəyirəm ki, Putin Şərq İqtisadi Forumunda jurnalistlərin sualına cavab verərkən çox gecikmiş bir açıqlamalar verdi. Gecikmiş etiraflar daha doğrusu. Mən iqtibas gətirmək istəyirəm. O daha çox, daha doğrusu Kəlbəcər və Laçın mövzusuna toxundu. Deyir ki, danışıqlarda Ermənistandan bu iki rayonun, Kəlbəcər və Laçını nəzərdə tutur. Şuşanın adını çəkməsə də, Şuşanın da Qarabağında Ermənistanın nəzarətində qalması qarşılığında 5 rayonun təhvil verilməsinə razılaşsın. Yəni Putin bunu Ermənistan qarşısında qoyub. Amma Ermənistan buna razı olmayıb və döyüşəcəklərin fikri üzərində israr edib. İkinci, açıqlamanın ikinci bəndi budur ki, B bəndi budur ki, Ermənistan Azərbaycanın Qarabağ üzərində suverenliyini özü tanıyıb. Ona görə də indi bizdən nəsə tələb edə bilməz. İlham Əliyev də Putinə zəng eləyib deyib ki, bilirsiniz, biz status məsələsini artıq İrəvanla həll etmişik. Status məsələsi yoxdur. Bu açıqlamanın D bəndi. Və Ermənistan hətta Azərbaycanın SSR-i dövründəki ərazisini rəqəmlərlə tanıyıb. Yəni, SSR-i dövründə Azərbaycanın ərazisi 86,6 min kvadrat kilometr idi və Ermənistan da bu çərçivədə Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Bu bizim qərarımız deyil, bu Ermənistanın indiki rəhbərliyinin qərarıdır və siz əgər Qarabağla bağlı hansısa məsələləri həll etmək istəyirsinizsə, üçtərəfli əsasda əməkdaşlıq edin. Yəni, Putinə deyilən söz bu olub. Deməli, bizim payımıza edə biləcəyimiz artıq heç nə qalmır və Ermənistanın, Rusiyanın heç bir məsələdə, o cümlədən humanitar fəlakət məsələsində kömək etməməsi iddialarına da münasibət bildirərək deyib ki, açar status məsələsi idi, status da idi, açar məsələ. Ermənistan status məsələsinə nöqtə qoyubsa, artıq hər şey bitib. Mən bu açıqlamaları bəzi istiqamətlərdə dediyim A, B, V, C, D, C bəndləri üzrə şərh etmənizi istəyirəm. Əvvəla ondan başlayaq ki, həmin elə bu açıqlamaların o A bəndindən başlayım ki, əvvəlcə 5 rayon, sonra da 5 rayonun qaytarılması və 3 rayonun Kəlbəcər, Laçın, Şuşa və Şuşan adı çox vaxtı əksər hallarda çəkilmirdi. 2 rayon Kəlbəcər və Laçının məsələsi danışıqların ikinci raunduna qalırdı. Qarabağın ən yüksək status məsələsi isə daha sonraki raunda qalırdı. Yəni, bu məsələlər onsuz da aydın idi və illərlə müzakirə olunurdu. Həm siyasi elitada, həm mətbuatda, həm deyək, dövlətlər arasında müzakirə olunurdu. Yəni, beynəlxalq müstəvilərdə nə üçün bir daha bu deməli, məsələni Putin yada salır və onun bu gecikmiş etiraf, yəni gecikmiş bir etiraf kimi nə üçün indi yada salır? Siz bu A bəndinin cavabını verirsiniz, mən sonra B, o birisi bəndlərə keçim, yoxsa elə bəndlərin hamısını sıralayın və siz ümumi bir hamısını birlikdə cavab verin. Fərqi yoxdur, elə başlayaq bu fikirlərdən. Nəyə görə Vladimir Putin indi bu bəyanatı verir? Təbii ki, əgər bəyanatın mahiyyətinə fikir versək, görək ki, bəyanatın mahiyyəti ilk növbədə anti-Paşinyan, anti-Ermənistan propagandası üzərində qurulmuş bir bəyanatdır. Və indiki şəraitdə, indiki dövrdə Putinin belə bir bəyanatla çıxış etməsi təsadüf deyil. Yəni, bu zaman faktorudur. Zaman faktoru isə nəyi diktə edir? Zaman faktoru onu diktə edir ki, bugün artıq Ermənistan ərazisində bildiyiniz kimi Amerika Birləşmiş Ştatları ilə Ermənistan silahlı qüvvələri arasında hərbi təlimlər başlayıb.
artık ayın 11-dən 20-sindən kimi təxminən 9 gün ərzində bu təlimlər Ermənistan ərazisində davam edəcək. Bu nə deməkdir? Bu ilk növbədə artıq Ermənistanın rəsmi şəkildə, nümayişkaranə formada Rusiyanın təsir dairəsindən çıxması istiqamətində atdığı addımdır. Yəni bu real, təbii ki bunu real addım hesab etmək olmaz. Yəni belə hesab etmək olmaz ki, məhz bu təlimdən sonra artıq bütün məsələlər bitdi, Ermənistan Rusiyanın təsir dairəsindən xilas oldu, Amerika Birləşmiş Ştatları ilə müttəfiq oldu və s. Belə bu cür qəbul etmək doğru da deyil. Hər halda bu rəsmi Yerevan tərəfindən Kremlə ötürülən siqnallardır və bu siqnallar, bu mesajlar təbii ki ilk növbədə Rusiyanın regionda, xüsusilə də Ermənistan ərazisindəki mövqelərinin zəifləməsi anlamına gəlir. Və bu təlimlərlə, ilk növbədə bu təlimlərlə Ermənistan tərəfi bu mesajı verir ki, artıq Amerika artıq o heç də əvvəlki illərdə olduğu kimi Rusiyaya özünün milli təhlükəsizliyi baxımından əvəz olunmaz bir partner kimi baxmır. Rusiyanı əvəz edəcək daha qüdrətli ölkələr var. Bunlar ilk növbədə Amerika Birləşmiş Ştatları və NATO üzrə müttəfiqlərdir, yəni NATO alyansıdır. Və artıq Ermənistanın bu məsələdə Rusiyaya hər hansı bir ehtiyacı yoxdur. Əksinə, Rusiyanın regionda qalması Ermənistanın milli maraqlarına ciddi təhlükədir. Xüsusilə də 44 günlük müharibə və 44 günlük müharibədən sonra yaranmış vəziyyət, baş vermiş bəzi proseslər Ermənistan cəmiyyətində belə bir fikir formalaşdırıb ki, Rusiya heç də Ermənistanın milli təhlükəsizliyinə təminat verən dövlət deyil, əksinə. Əksinə Rusiya erməni xalqından regionda öz maraqları üçün bir vasitə kimi istifadə edir. Və bu ilk növbədə erməni xalqının, Ermənistan dövlətinin milli maraqlarının qurban verilməsi üzərində qurulub bu siyasət. Və bu baxımdan təbii ki, Ermənistanın da alternativ addımları var, qeyd etdiyim kimi alternativ variantlar işləyir və bu alternativ variantlardan biri də təbii ki Amerika Birləşmiş Ştatları ilə hərbi siyasi sahədə, geostrateji sahədə əməkdaşlıq etməkdir. Surxan bəy, biz təlimlər məsələsinə irəliləyən dəqiqələrdə toxunacağıq, amma mən istəyərdim ki, bu Putin açıqlamalarının mən bayaq sadaladığım kimi o bəndlər üzrə biz müzakirə edək, siz şərh edəsiniz. Və Putinin deməyi ki, mən dedim ki, Ermənistana təklif etdim ki, bu iki rayon Qarabağla birlikdə Ermənistanın nəzarətində qalsın, 5 rayon isə qaytarılsın. Mən dedim ki, mən sözü bu nə deməkdir? Bu o deməkdir ki, əslində yəni belə çıxır ki, Putin özü istəyib bunu və o hansı əsasla deyək ki, Peterburqun zor oğlanı kimi belə bir qərar verib. Yəni tək başına belə bir qərar verib ki, belə həll olunsun. 3 rayon, 2 rayon, deməli 5 rayon qaytarılsın, amma 2 rayon Şuşa və Qarabağ Ermənistanın nəzarətində qalsın. Əslində Putin tək başına bu qərarı verə bilərdi və biz də sonrakı hadisələr nəyi göstərdi? Sonrakı hadisələr onu göstərdi ki, Putin tək başına hər hansı bir qərar verməsinin aslı olmayaraq o bu qərar heç də reallaşmadı. Yəni Ermənistan tərəfi Nikol Paşinyan bu təklifi qəbul etmədiyi üçün qərar reallaşmadı. Deməli Putin tək başına qərar qəbul etmə imkanına, belə deyə, gücünə malik deyil ki, özü tək qərar qəbul etsin və bu qərarı, öz iradəsini digər tərəflərə, istər Azərbaycan tərəfinə, istərsə də Ermənistan tərəfinə məcburən qəbul etdirsin. Yəni, biz gördük ki, sonrakı hadisələr göstərdi ki, bu heç də real deyil. Yəni, Putin sadəcə olaraq, yenə deyirəm, Putinin bu çıxışı sadəcə olaraq Ermənistan ictimai rəyinin rəydə bir manipulyasiya yaratmaq, ictimai rəyin manipulyasiya edilməsinə yönəlmişdir. Əslində bu Putinin ilk çıxışı deyil. Əgər yadınızdadırsa, ötən il, 2021 yıl oktyabrın 26-sında Putin Valdayda da belə təxminən bu istiqamətdə çıxış etdi və bildirdi ki, bütün yaranmış vəziyyətə görə
Ermənistan və xüsusilə də Paşinyan günahkardır. Artıq bütün dünya, yəni danışıqlar prosesinə toxundu. Azərbaycanla Ermənistan arasında rəsmi Brüssel və Vaşinqtonun moderatorluğuna apardılar, danışıqlar toxundu və qeyd etdi ki, qərb dövlətləri, Amerika Birləşmiş Ştatları və rəsmi Brüssel Dağlıq Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyır. Yəni bunu xüsusi qeyd etdi. Bu nə demək? Bu o deməkdir ki, əslində hələ 2021-ci il 22-ci ilin oktyabrın 26-sında Valdai çıxışı zamanı Vladimir Putin bu fikirləri ilk dəfə olaraq rəsmi şəkildə bildirmişdi. Yəni dünyanın məhz Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıması bu o deməkdir ki, artıq bu plan doğrudan da 44 günlük müharibədən sonra yeni bir situasiya yaranıb və Rusiya bu yeni situasiyaya adaptasiya oluna bilmir. Xüsusilə də təbii ki, söhbət siyasi diplomatik situasiyadan gedir. Yəni Rusiya diplomatiyası siyasi və diplomatik baxımdan yeni yaranmış vəziyyətə adaptasiya oluna bilmir. Surxan bəy, baxın, deyir ki, Ermənistan Qarabağı tanıması, Ermənistan Qarabağı tanıyıb. Yaxşı, deyək ki, Ermənistan Qarabağı Azərbaycanın tərkibində tanımadı. Nə olmalı idi ki? Yəni, Putin nə edməli idi ki, Qarabağla bağlı, nə situasiya ilə bağlı, hansı addımlar atmalı idi ki? Burada Rusiyanın əsas marağı nədən ibarət idi? 44 günlük müharibədən sonra Rusiyanın əsas məqsədi ondan ibarət idi ki, artıq Dağlıq Qarabağ ərazisində Rus qoşunları yerləşdirilib, Rusiya öz mövqeylərini möhkəmləndirib və Ermənistanla Azərbaycan arasında Dağlıq Qarabağ məsələsi yenə də mübahisə obyekti olaraq qalır. Və bu mübahisə obyekti olaraq qaldıqda, təbii ki, burada Rusiyanın diplomatik siyasi manevr imkanları daha da geniş olur. Və bu siyasi diplomatik manevr imkanları əldə edən Rusiya istər-istəməz, istər rəsmi Yerevana, istərsə də Bakıya öz iradəsini diktə etmə imkanına malik olur. Bax, bu da əsas məsələ. Lakin Praqa görüşü zamanı Azərbaycanla Ermənistan arasında tərəflərin bir-birinin ərazi bütövlüyünü tanıması və 1991-ci il Almatı bəyanatına əsasən tərəflərin ərazi bütövlüyünü qarşılıqlı şəkildə tanıdıqdan sonra artıq Rusiyanın bu siyasəti, necə deyərlər, tərəflər arasında bir arbiter olmaq iddiası artıq öz əhəmiyyətini itirdi və Rusiyanın mövqeləri zəiflədi burada. Və faktiki olaraq Dağlıq Qarabağ məsələsində Ermənistan öz-özünü oyundan kənarda qoydu. Yəni Ermənistan belə hesab edir ki, artıq Dağlıq Qarabağ ərazisində Rusiya silahlı qüvvələri var. Ermənistan o gücdə deyil ki, Dağlıq Qarabağ ərazisini, qonşu ölkənin ərazisini zor gücü ilə öz ərazisinə qatsın, özünə birləşdirsin. Ona görə də Ermənistanın əsas məsələsi ilk növbədə özünün ərazi bütövlüyünü qoruyub saxlamaqdır. Və Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanımaqla Ermənistanı bu oyundan çıxartdı. Və Ermənistan əgər oyundan çıxırsa, deməli Dağlıq Qarabağ məsələsində iki tərəf qalır. Moskva və Bakı. Və bu gələcək status məsələsi də artıq faktiki olaraq Rusiya ilə Azərbaycan arasındakı münasibətlərdən asılı olacaq. Deməli, Dağlıq Qarabağ məsələsinin gələcək taleyi heç də Bakı-Yerevan arasında deyil, əvvəlki dövrlərdə olduğu kimi artıq Moskva-Bakı müstəvisi üzərində həll ediləcək. Bu məsələ bundan ibarətdir. Və bugün Moskva bundan müəyyən mənada ehtiyat edir. Nəyə görə ehtiyat edir? Çünki əgər Ermənistan orada bu konfliktin tərəfi olaraq qalmaqda davam edirdisə, o zaman Rusiyanın həmin regionda hərbi iştirakı üçün müəyyən mənada beynəlxalq səviyyədə bir legitimlik qazanmış olurdu Rusiya bu baxımdan. Yəni, Rusiyanın regiondakı hərbi iştirakına beynəlxalq səviyyədə müəyyən mənada siyasi baxımdan bir legitimlik qazandırılırdı. Amma Ermənistan çıxdıqdan sonra artıq burada söhbət, hər hansı bir qarşı durma yaranarsa, gərginlik yaranarsa, bu artıq Azərbaycan-Rusiya qarşı durmasıdır. Faktik olaraq Azərbaycan-Rusiya qarşı durmasına gətirib çıxaracaq. Və bu olan şəraitdə təbii ki, Rusiya yenə də pis vəziyyətdə qalır. Çünki Dağlıq Qarabağ ərazisi
Ümumiyyətlə Rusiyaya heç bir aidiyyatı yoxdur. Yəni orada erməni icması yaşayırdı. Ermənistan hardasa müəyyən mənada iddia edirdi. Müəyyən mənada özü üçün əsaslar yaratmışdı iddia üçün. Amma Rusiyanın ümumiyyətlə hər Dağlıq Qarabağda hər hansı bir iddialar qaldırmaq üçün hər hansı bir əsasları yoxdur. Və ya tarixi əsasları yoxdur və deyək ki, əhali baxımından, iqtisadi baxımından, coğrafi baxımından heç bir yəni, əsasları yoxdur Rusiyanın. Məhz bu baxımdan təbii ki, Rusiya müəyyən mənada çıxılmaz vəziyyətdə qalmış. Hərbi siyasi, diplomatik siyasi baxımdan. Ona görə də bugün artıq mənə gəlir, biraz burada çox ciddi bir məsələ ola bilər. Çünki artıq görünür, rəsmi Moskvanın belə deyək ki, səbri tükənmək üzrədir. Artıq Putin tələsir. Çünki Ukrayna cəbhəsində, Ukraynada gedən hərbi əməliyyatlar, müharibə heç də Rusiyanın xeyrinə inkişaf etmir proseslər və görünür Rusiya tələsir. Rusiyanın da tələsməsinin əsas məqsədi ondan ibarətdir ki, strateji baxımdan ona nail olmaq istəyir ki, post-sovet məkanında müəyyən əraziləri artıq faktik olaraq özünə birləşdirmək zamanı gəlib çatıb. Surxan bəy, bir məsələ var. Ermənistanla Azərbaycan arasında sülh imzalanmayıb. Bu yalnız sözdə olan bir məsələdir. Amma əslində hüquqi qüvvəsini almaq üçün o sülh imzalanmalıdır. Yəni o kağızda olmalıdır. Digər tərəfdən Rusiya bu açıqlamaları etməklə əgər Ermənistanı ayağa qaldırmağa çalışırsa, yəni o ayağa mı qaldırmağa çalışır? Yəni mən sualı biraz bu cür qoymaq istəyirəm. Nə qədər bu realdır? Bilirsiniz? Yox. Bu real görünmür. Bu real görünmür. Nəyə görə real görünmür? Çünki əgər Ermənistan cəmiyyəti doğrudan da ayağa qalxsaydı, Qarabağ üçün ayağa qalxsaydı, bu ən azından 44 günlük belə deyək, hərbi katastrofadan sonra mümkün idi. Amma biz nəyi gördük? 44 günlük müharibədən sonra iyunun 16-sında, 2021-ci ilin iyunun 16-sında Ermənistanda növbədənkənar parlament seçkilərinə getdi hakimiyyət. Və nəticə etibarilə Paşinyanın liderliyi etdiyi partiya yenidən parlamentdə qalib gəldi və yenidən Paşinyan hakimiyyət. Deməli, Ermənistan cəmiyyətində artıq Paşinyan hakimiyyətinə kifayət qədər etimad limiti var. Yəni, mövcud hakimiyyətin kifayət qədər xalq tərəfindən etimad limitinə malikdir. Bu bir faktor. İkinci faktor isə ondan ibarətdir ki, hadisələr onu göstərdi ki, Ermənistan cəmiyyətində də doğrudan da başa düşdülər ki, Rusiya heç də onların milli təhlükəsizliyini təmin edəcək əvəz olunmaz bir faktor deyil. Əksinə, Rusiyadan daha effektli, Rusiyadan daha səmimi digər güc mərkəzləri var ki, Ermənistanın milli təhlükəsizliyini təmin etmək imkanına malikdir. Və bu baxımdan Ermənistan cəmiyyəti, bütövlükdə Ermənistan cəmiyyəti, Nikol Paşinyan siyasətini bütövlükdə belə götürdü, faiz etibarilə, yüksək faiz etibarilə müdafiə edir. Amma Ermənistan daxilindəki opozisiya, yəni bugün Rusiya məhz Ermənistan daxilindəki opozisiya vasitəsilə rəsmi Yerevana təzyiqlər göstərərək öz mövqelərindən geri çəkilməyi məcbur etmək siyasəti yeridir. Mənə gəlir, bu uğursuz bir taktikadır. Nəyə görə? Çünki bugün opozisiyanın liderləri kimlərdir? Əsasən iki şəxs hesab olunur. Ex-prezidentlər Koçaryan və Sarkisyan. Koçaryan və Sarkisyan Ermənistan əhalisi tərəfindən belə qəbul olunur ki, onlar Dağlıq Qarabağ klanının nümayəndələridirlər. Və Dağlıq Qarabağ klanının nümayəndələrinə münasibət Ermənistan cəmiyyətində heç də bir mənalı deyil. Daha çox negativ münasibət var. Xüsusilə də məhz Kaçaryan və Sarkisyan zamanı Dağlıq Qarabağdan olan müəyyən insanların Ermənistanda, Yerevanda müəyyən mənada kifayət qədər yüksək vəzifələr tutması və ölkədə korrupsiya, rüşvət hallarının geniş yayılması, sosial-iqtisadi vəziyyətin pisləşməsi
Məhz Dağlıq Qarabağ, məhz bu Qarabağ klanının məsuliyyəti üzərində olan bir məsələdir. Məsuliyyəti üzərində görürlər və Ermənistan əhalisi, Ermənistan cəmiyyəti bütövlükdə bu klana qarşı mənfi münasibətdədir. Ona görə də mən inanmıram ki, rəsmi Moskvanın məhz Koçaryan və Sarkisyan üzərindən onlara stavka edərək, belə deyək, stavka edərək məhz hər hansı Ermənistanda hər hansı bir siyasi uğur əldə edəcəyi kifayət qədər şübhəli məsələdir. Yəni sual altında olan məsələdir. Bu daha real görünmür. Surxan bəy, indi baxın, hadisələr elə cərəyan elədi ki, bundan sonra hansısa sülh danışıqlarının yenidən davam etdirilməsi, yəni bu bir qədər arxa plana keçmiş kimi görünür. Halbuki biz sülh imzalanmasının bir addımlığında idik və hətta belə bir fikirlər də səslənirdi ki, çox tezliklə, yəni ən uzağı ilin sonuna qədər sülh imzalanacaq. Və sülhün bir addımlığında olmuş ikən biz birdən-birə Ermənistan tərəfdən vəziyyət gərginləşdirildi və bu ilk növbədə Laçın yolunda humanitar yük karvanı ilə gərginləşdirildi. Sizcə, baxın, bir tərəfdən görünür ki, bu həm də daxili auditoriyaya hesablanmış bir təbliğat idi. Digər tərəfdən hansı səbəblər Paşinyanı belə sürətli bir şəkildə vəziyyəti gərginləşdirməyə doğru addımlar atmağa vadar etdi? Yox, mən fikirləşmirəm ki, burada Paşinyan məhz vəziyyətin gərginləşdirilməsində maraqlı olsun. Çünki vəziyyətin gərginləşməsi, gəl nəzərə alaq ki, Laçın koridoru krizisi nə vaxt keçmiş deyəti Dağlıq Qarabağ idarəçiliyinin dırnaqarası prezidenti prezidentin, əvvəlki prezidentinin Artunyanın zamanında baş vermişdi. Ya bu şəxs isə bildiyiniz kimi Paşinyanla yaxın münasibətlərdə olan bir adam idi. Yəni o Paşinyan öz belə deyək adamına qarşı bir növ siyasət yeridir. Əlbəttə burada digər faktorlar da ola bilər. Məsələn, deyək ki, Rusiya tərəfindən göndərilmiş bir var idi, adı yadımdan çıxdı onun. Şahramanyan. Vardanyan. Vardanyan var idi. Məsələn, Vardanyan faktoruna nəzərə alsaq, Vardanyan faktoruna qarşı da istifadə olunan faktor deyildi. Çünki Vardanyan heç bir rəsmi belə deyək, post tutmurdu artıq o dövrdə. Ona görə də mənə gəlir burada daha çox biz Rusiya faktorunu nəzərə almalıyıq. Nəyə görə? Çünki biz nəyə müşahidə etdik? Biz müşahidə etdik ki, məhz Laçın koridoru bağlandıqdan sonra bu nəticə nə oldu? Nəticə ondan ibarət oldu ki, Rusiya Ağdam-Xankəndi yolunu da belə deyək, istifadə etmək hüququnu əldə etdi faktik olaraq. Yəni, əvvəlcə Azərbaycan Ağdam-Xankəndi yolu ilə Dağlıq Qarabağa humanitar yardım göndərdi və bu humanitar yardım qəbul olunmadı. Bunun ardınca isə Rusiya beynəlxalq xalq cəmiyyəti vasitəsilə Ağdam-Xankəndi vasitəsilə humanitar yardım göndərdi Dağlıq Qarabağa. Doğrudur, bu bir gün bunun qarşısı alındı, saxlanıldı Dağlıq Qarabağda, amma növbəti gün Rusiyanın humanitar yardımları qəbul olundu. Bu nə deməkdir? Bu o deməkdir ki, Ağdam-Xankəndi yolu heç də Azərbaycan üçün deyil, məhz Rusiya üçün açıldı. Bu, yəni Rusiya artıq faktik olaraq ikinci yol əldə etdi. Bir, Laçın koridoru Rusiyanındır. İki, Ağdam-Xankəndi humanitar dəhliz deyək de, buna da humanitar dəhliz də hesab etsək, bu da Rusiya üçün açıldı. Yaxşı. Yəni Rusiya faktiki olaraq Dağlıq Qarabağ ərazisində əlavə olaraq bir yol da əlavə etdi öz üçün. Yaxşı, əgər Laçın yolu deyirsiniz ki, bu da Rusiya üçün lazımlı bir yol idisə, o zaman Rusiya da etiraz edə bilərdi ki, Laçın yolu açılsın, amma biz onun ümumiyyətlə elə də açıq və qəti etirazlarını eşitmədik. Nəyə görə Laçın... Eşidə də bilməzdi. Nəyə görə siz... Ona görə ki Laçın yolunun bağlanması Ağdam Xankəndi yolunun aktuallaşması ilə nəticələndi.
Deməli, Rusiya üçün ikinci yol məsələsi var idi. İkinci yolun da əldə edilməsi üçün təbii ki, Laçın yolu bağlanmalı idi müvəqqəti olaraq. Və o da bağlandı və bu Rusiyanın maraqlarına uyğun idi. Surxan bəy, məlumdur ki, bəllidir ki, Paşinyan konkret bir ssenari üzrə hərəkət edir və çox qətiyyətli bir şəkildə hərəkət edir. Deyək ki, Anna Akopyanı, həyat yoldaşını Kiyevə birinci xanımların toplantısına göndərir, Amerikan hərbçiləri ilə təlimlər keçirir. Yəni, Paşinyanın aldığı zəmanətlər, qərbdən aldığı zəmanətlər nədir? Bilirsiniz bəy, hələ ki, mən güman etmirəm ki, Ermənistan qərbdən hər hansı bir zəmanətlər alsın. Yəni, zəmanətin alınması heç ilə asan məsələ deyil. Təsəvvür edin ki, Rusiyaya qarşı mübarizə aparan, müharibə aparan Ukrayna yazılı şəkildə, belə deyək də, yazılı şəkildə zəmanəti nə vaxt aldı? Vilnius samitində, NATO-nun Vilnius samitində 7 ölkə, 7 dünyanın aparıcı 7 ölkəsi zəmanət verdilər Ukraynaya. Təhlükəsizlik baxımından zəmanət verdilər. Amma Ermənistan üçün hələ ki, belə bir zəmanət yoxdur. Heç bir dövlət belə bir zəmanət vermir. Yeganə zəmanət Rusiya faktorudur. Rusiya ilə olan münasibətlərdir. O da kifayət qədər rəsmi Yerevan tərəfindən bu əməkdaşlığın fundamentləri kifayət qədər sürətlə sökülür. Və bu proses davam edərsə, təbii ki, Ermənistan, yəni də qeyd etdiyim kimi, özünün milli təhlükəsizliyi baxımından yeni partnerlar axtarır. Və bu yeni partnerların axtarışı təbii ki, ilk növbədə Amerika rəsmi Vaşinqtona və Brüsselə yönəlib və inanmıram ki, rəsmi Vaşinqton yaxın tezliklə Ermənistana hər hansı bir zəmanət versin və yaxud Avropanın hər hansı bir ölkəsi, deyək ki, NATO, təbii ki, NATO aydın məsələdir, hər hansı bir ayrılıqda götürülmüş Avropanın inkişaf etmiş hər hansı bir ölkəsi də iki tərəfli şəkildə buna zəmanət versin. Bilirsiniz, tarixdə çox maraqlı hadisələr var. Yəni, zəmanətin verilməsi bu heç də elə milli təhlükəsizliyin tam təmin edilməsi demək deyil. Məsələn, deyək ki, 2-ci dünya müharibəsi ərəfəsində Çexoslovakiyanın SSR ilə qarşılıqlı hərbi yardım haqqında iki tərəfli müqaviləsi var idi. Amma faşist Almaniyası Çexoslovakiya Praqaya hücum ərəfəsində hücum edəndə, artıq Praqaya Çexoslovakiyanın ərazilərini işğal etməyə başlayanda Çexoslovakiya rəhbərliyi və Çexoslovakiya əhalisi belə hesab edirdi ki, SSR onların yardımına gələcək, onlara kömək edəcək. Və dalbadal telegramlar göndərilir, dalbadal Moskvaya zənglər edilir, amma Moskva susur. Moskvadan heç bir reaksiya yoxdur. Moskva Çexoslovakiyanın təhlükəsizliyi baxımından öz üzərinə götürdüyü öhdəliyi, müttəfiqlik öhdəliyini yerinə yetirməkdən imtina edir. Yəni, təsəvvür edin ki, belə bir vəziyyət yaranmış ki, sanki SSR-i xəttdən, dünya xəritəsindən silinib Çexoslovakiya üçün. Belə bir ölkə yoxdur. Hər hansı bir reaksiya yoxdur rəsmi Praqanın çağırışlarına. Və yəni, bu o demək deyil ki, deyək ki, hər hansı bir ölkə, deyək ki, Ermənistana hər hansı bir təhlükəsizlik təminatı verirsə kağız üzərində, bu mütləq və mütləq reallaşacaq. Yox, bu o mənaya gəlmir. Elə deyək ki, Ukraynanın özünə də təminat verilmişdir. Bu da peşdə memorandumu var idi. Və 1994-cü ildə imzalanmış o sənəd nə olur? Təminat verən ölkələrdən biri Rusiya tərəfindən pozuldu. Xüsusən bəy, yaxşı, deyirsiniz təminat yoxdur, kağız üzərində yoxdur. Olsun ki, bəlkə şifahi hansısa təminatlar var. Çünki təminatlar olmasa da Ermənistanın belə direniş göstərməsi, açıq şəkildə konfrontasiya getməsi, sadəcə olaraq tamamilə Rusiyanın əleyhinə bir siyasət yürütməsi Ermənistanın özünün bacaracağı bir iş olmasına şübhə yaradır və çox qorxulu bir ssenaridir. Paşinyanın özü üçün də qorxulu bir ssenari ola bilər. Ermənistanın bütövlükdə özü üçün bir qorxulu ssenari ola bilər. Yəqin ki, hansısa bir təminatlar var. Nə ola bilər Ermənistan üçün? Bax, deyirsiniz, əgər təminat yoxdursa, hər hansı bir şifahi ola bilər ki, təminatlar yoxdursa, nədən onda Paşinyan necə bu dirənişi göstərə bilir? Nəyə arxain olur?
Bilirsiniz mi? Bütün peşe sahelerinde olduğu kimi diplomatiyada da yazılmamış kanunlar var. Diplomatiyanın özünde yazılmamış kanunları var. Ve bu kanunlardan biri de ondan ibarettir ki, eğer sen güçlüsənsə, hər hansı bir beynəlxalq müqavilə sənin qarşını kəsmək imkanına malik deyil. Yox, eğer sən zəifsənsə, hər hansı bir müqavilə, heç bir müqavilə səni ixlas etməyəcək. Bugün Ermənistanın siz dediğiniz kimi özünü bu formada aparması təbii ki ilk növbədə Amerika Birləşmiş Ştatlarına və Avropa Brüsselə arxalanan bir siyasətdir. İndi biz gələk bunu geniş müzakirə edək, ayrıca müzakirə edək. Məsələn 2018-ci ilin iyununda Paşinyanın ilk dəfə olaraq Brüsselə səfər etdi. Orada ilk dəfə olaraq Avropa Birliyindən müəyyən yardımlar almasını cəhdlər etdi və onun cavablar nə oldu? Sonradan sonraki addımlar nədən ibarət oldu? Bugün Avropa Birliyinin Ermənistan siyasəti nədən ibarətdir? O nələri gözləyir Ermənistandan? Və bütün bunları nəzərə almaq lazımdır. Bu geniş bir mövzudur. Amma qısaca olaraq belə demək mümkündür ki, bugün Ermənistanda baş verən hadisələr, yəni Ermənistan Moskva qarşı durmasının, Yerevan Moskva qarşı durmasının əsasında məhz təbii ki, digər güc mərkəzləri, Vaşinqton və Brüssel dayanır. Və burada da əsas məqsəd ondan ibarətdir ki, Vaşinqton və Brüssel sadəcə olaraq bundan bir eksperiment kimi istifadə edirlər. Yəni, bu bir eksperimentdir. Nə dərəcədə Rusiya post-sovet məkanında, xüsusilə də Cənubi Qafqazda varlığını qoruyub saxlamaq imkanına malikdir. Və hansı tədbirləri görmək imkanına malikdir. Hərbi, siyasi, iqtisadi baxımdan hansı tədbirləri görə bilər Cənubi Qafqazda, hansı instrumentlərdən istifadə edə bilər. Və bunların testi keçirilir. Hələ bu prosesə başlanması kimi qəbul edilə bilməz. Bu, müəyyən mənada bir test, bir sınaq prosesidir. Surxan bəy, anladıq. Deməli, belə çıxır ki, onda Ermənistanda bugün keçirilən hərbi təlimlər, ABŞ hərbi qüvvələri ilə birgə, bu özü də bir testdir, eləmi? Bəli, 100%, 100% testdir. Yəni, bu Rusiyanın reaksiyasını, ilk növbədə Rusiyanın reaksiyasını yoxlamaq və bu reaksiyanın arxasında hansı real addımlar gələ biləcəyini müəyyənləşdirməkdən ibarətdir. Və bütövlükdə bu istər-istəməz Rusiyanın Cənubi Qafqazda özünün geostrateji davranışını müəyyənləşdirmək, Vaşinqton və Brüssel üçün özləri bunu Rusiyanın Cənubi Qafqazda gələcəkdə mümkün ola biləcək geostrateji davranışlarını müəyyənləşdirmək üçün bir növ aparılan testlərdir. Sultan bəy, yaxşı. Sizcə indi bu təlimlər başa çatdıqdan sonra hər halda Rusiya bu təlimlərə mani olmayacaq. Ola indi hər hansı bir açıqlamalar şəklində deyək ki, fikir bildirsin. Amma bir əməli formada düşünmürəm ki, hansısa bir münasibət bildirilsin. Sizcə bu test nəticəsində tərəf, yəni qərb hansı nəticələrə gələ bilər? Mənə gəlir, qərbi bugün əsas narahat edən məsələ nədən ibarətdir? Bugün Ukraynada gedən müharibə və onun nəticələri bu və digər forma hansı nəticələrdən asılı olmayaraq, qərbdə belə hesab edirlər ki, məhz Ukraynada məğlub, əgər Rusiya Ukraynada məğlub olarsa və yaxud da deyək ki, qeyri-müəyyən müddətə atəşkəs əldə olunarsa və s. fərq etməz, yəni hər hansı bir formada müharibə dayanarsa, bu o nəticəyə gətirir ki, faktiki olaraq artıq Rusiya Ukraynanı itirib. Yəni, bu bir mənalıdır. Yəni, Rusiya artıq bundan sonra Ukrayna cəhbəsindən hər hansı bir müəyyən uğurlar əldə etsə də, etməsə də, artıq Ukrayna Rusiya üçün geostrateji baxımdan itirilmiş bir məkandır. Və bunu Rusiyada çox gözəl başa düşür, qərbdə çox gözəl başa düşür. Deməli, Rusiya Ukraynada mövqələrini itirdikdən sonra bu o deməkdir ki, Rusiyanın artıq qərb istiqamətində geopolitik inkişafının qarşısı alınır. Bu o deməkdir ki, artıq Rusiya əvvəlki dövrlərdə, Sovet dövründə olduğu kimi artıq qlobal Avrasiya imperiyası statusundan məhrum olur. Bu olan təqdirdə Rusiya istər-istəməz özünün qərbdə itirdiyi geopolitik maraqlarını xüsusilə cənub istiqamətində
Cənubi Qafqazda və Orta Asiyada öz mövqelərini daha da möhkəmləndirmək və yaxud həmin əraziləri bütövlükdə Rusiyanın bir növ siyasi birbaşa, hərbi siyasi orbitinə güc vasitəsi, güc yolu ilə də olsa daxil edərək Qərbdə itirdiyi mövqeləri bu regionlar vasitəsilə, Qafqaz və Orta Asiya vasitəsilə bir növ kompensasiya etmək siyasətini yerdə bilər. Bu siyasəti əl ata bilər. Və bu baxımdan bugün Amerika Birləşmiş Ştatları və Brüsseli narahat edən əsas məsələ budur. Və doğrudan da belə bir təhlükə mövcuddur. Cənubi Qafqaz Respublikaları üçün də, Orta Asiya Respublikaları üçün də belə bir təhlükə faktik olaraq mövcuddur. Ermənistana da aiddir mi bu təhlükə? Bütün respublikalara. Yəni nə qədər Ermənistan baxın, əgər hər hansı bir test keçirilirsə və deyək ki, bu öz Ermənistan öz təhlükəsizliyini qərbdə görürsə və bunu açıq şəkildə göstərirsə, Ermənistanın özünün Rusiyaya qarşı bu qədər dirəniş göstərməsi, meydan oxuması nə qədər davam edəcək? Hər halda Paşinyan da əbədi oturası adam deyil öz kreslosunda. Onu təbii ki, başqaları əvəz. Yəni ümumi olaraq o xarakter nədir? Xarakter özünü nədə göstərəcək? Yəni, sona qədər gedə biləcəklərmi? Tam deyək ki, Rusiyadan qopmağa qədər. Alınacaqmı bu Ermənistanda? Bu yəni deyirəm, Rusiyanın davranışlarından asılı olacaq. Əgər Rusiya müharibədən sonra, Ukrayna müharibəsindən sonra davranışları hansı istiqamətdə olacaq? Yəni, Cənubi Qafqazı və Orta Asiya Respublikalarını yenidən özünün hərbi siyasi orbitinə qaytarmaq siyasətinə başlayacaqsa və nəzərə alaq ki, bu zaman Ukraynada olduğu kimi istər Orta Asiyada, istərsə də Cənubi Qafqazda Rusiyanın hərbi baxımdan Rusiyanın qarşısında, onun ekspansiya siyasətinin qarşısında dura biləcək güc mərkəzi yoxdur. Ya Orta Asiya Respublikalarında, Orta Asiyada belə bir güc mərkəzi mövcud deyil, ya da Cənubi Qafqazda belə bir güc mərkəzi mövcud deyil. Deməli, bu ərazilər faktiki olaraq geopolitik vakum vəziyyətindədir. Bu ərazilərdə hər hal hazırdır, istər Orta Asiyada, istərsə də Cənubi Qafqazda, hələ ki geopolitik vakum var, geopolitik boşluq var. Və bu boşluğu Rusiya yenidən doldura bilər. Doğru, Rusiyanın hərbi geostrateji iştirakı var, hərbi siyasi və ideoloji iştirakı var bu regionlarda. Yəni, deyək ki, güc mərkəzləri ilə müqayisədə təbii ki, Rusiya bu regionda mövcuddur. Amma bu, hələ o geopolitik boşluğu tam doldurmaq anlamına gəlmir. Burada müəyyən mənada geopolitik boşluq var bu regionlarda. Və əgər Rusiya qəti qərar qəbul edərsə və bu geopolitik boşluq vakumu aradan qaldırmaq üçün hərəkətə keçərsə, o zaman Rusiyanın qarşısında dayana biləcək güc mərkəzləri bu regionlarda mövcud deyil. Amerika Birləşmiş Ştatları, deyək ki, əgər Ukraynanın özünün müəyyən gücü var idisə və o Rusiyaya qarşı müəyyən İlkin mərhələdə Rusiyaya qarşı effektli hərbi baxımdan dayana bildisə, Orta Asiyada və Cənubi Qafqazda belə ölkələr yoxdur ki, Rusiya aqressiyasına qarşı heç olmasa Ukraynanın ilkin dövrlərdə olduğu kimi, ilkin mərhələdə olduğu kimi Rusiyanın hərbi aqressiyasına qarşı müqavimət göstərsin. Yoxdur belə bir Cənubi Qafqaz və yaxud Orta Asiyada belə bir respublikalar. Ona görə də bundan başqa nəzərə almaq lazımdır ki, Ukrayna həm də axı NATO-nun şərq sərhədləri deməkdir. Şərq sərhədlərinə birbaşa çıxış deməkdir. Amma Orta Asiya və Cənubi Qafqaz hələ NATO üçün dumanlı, doğrudur. Planlarda var, strateji planlarda var. Amma çox uzaq üfüqlərdədir, mən belə anladım. Surxan bəy, perspektivdə real deyil. Anladım. Surxan bəy, Azərbaycanla sülh imzalanmadan Ermənistanın Rusiyadan uzaqlaşması mümkündürmü? Tam mümkündür. Amma hər halda, yəni gəlin belə danışaq da, Azərbaycanla Ermənistan arasında qarşılıqlı şəkildə sülh müqaviləsinin imzalanması bu ilk növbədə hər iki ölkəyə, istər Ermənistanı, istərsə də Azərbaycana sərfəlidir. Çünki bu iki ölkə arasında sülh müqaviləsi imzalanmadan
qarşılıqlı münasibətlər nizama salınmadan cənub bütövlükdə cənub bu iki ölkənin iqtisadi, siyasi və siyasi inkişafı mümkün deyil. Yəni biz nə qədər desək də, nə qədər iddia etsək də bu üç Qafqaz Respublikası, Gürcüstan, Ermənistan və Azərbaycan bir-biri ilə qarşılıqlı asılı vəziyyətdədirlər. İstər coğrafi baxımdan, istər hərbi baxımdan, istərsə də iqtisadi baxımdan. Bunlar bir-biri ilə qarşılıqlı şəkildə asılı vəziyyətdədirlər. Və bu baxımdan bu üç respublika arasında, bu üç ölkə arasında sülhün olması çox vacibdir. Xüsusilə də Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması bu faktiki olaraq belə deyək, üfüqdə strateji baxımdan Rusiya ilə Azərbaycanın Dağlıq Qarabağda qarşı-qarşıya gəlməsi demək anlamına gəlir. Yəni onsuz da Ermənistan deyir ki, gəl Qarabağ mənlik deyil, gedin öz problemini. Bəli, Qarabağı tamamilə Paşinyansızlaşdırıldı, tamamilə Paşinyansızlaşdırıldı və Bakı Rusiyanın deməli müzakirə predmetinə çevirdi. Amma bu Bakı üçün, Azərbaycan üçün hansı təhlükələri yaradır? Ermənistan hətta özünün deyək ki, bir təhlükəsizlik konfiqurasiyası, Rusiyadan uzaq təhlükəsizlik bir konfiqurasiyası yaradılsa belə Azərbaycan hansı təhlükələr qarşısında qalır? Bu məsələdə Azərbaycan Rusiya ilə üz-üzə qala bilər. Rusiya ilə üz-üzə qala bilər. Çünki ötən verilişlərdə də qeyd etdik ki, əgər bu qarşıdurma yayınlarsa, Azərbaycan Rusiyaya qarşı hər hansı bir effektli müqavimət göstərmə imkanı malik deyil. Bunu biz nə qədər iddia edilsə də edilmək, ən azından resurslar baxımından, real güc baxımından Azərbaycan Rusiya ilə ümumiyyətlə müqayisə olmaz bir ölkədir. Çox zəif, kifayət qədər dəfələrlə zəif ölkədir bu baxımdan. Ona görə də Azərbaycanın Rusiyaya hər hansı bir müqavimət göstərmə imkanı yoxdur. Və təbii ki, Azərbaycan ilk növbədə bunun üçün ilk növbədə belə deyək, dünyanın digər güc mərkəzləri ilə yaxın əməkdaşlıq etməlidir. Və bu güc mərkəzləri elə bir güc mərkəzləri olmalıdırlar ki, onlar Rusiyanın bu deyək ki, Azərbaycan Rusiya qarşıdurmasında Azərbaycanın yanında olsunlar və Azərbaycana qarşı Rusiyadan gələ biləcək təhlükələrin neytrallaşdırılmasına, onların zərərsizləşdirilməsinə kifayət qədər imkanları olan ölkələr olsunlar. Amma Azərbaycan bu istiqamətdə hələ ki belə bir müttəfiqi yoxdur. Çünki bilirsiniz ki, Azərbaycan da özü qoşulmayanlar hərəkatının üzvüdür. Və qoşulmayanlar hərəkatının üzvü olduqda məcbursan ya özün elə bir gücə malik olasan ki, elə bir orduya malik olasan ki, Rusiyanın ya qarşısında dayanasan. Amma qoşulmayanlar hərəkatı hərbi siyasi blok deyil. Heç siyasi blokda belə götürdükdə deyil. O təhlükəsizliyi təmin etmək imkanı malik deyil. Görünür, Azərbaycan xarici siyasətinə yenidən nəzərdən keçirməli, xarici siyasət doktrinasını yenidən nəzərdən keçirməli və milli təhlükəsizlik bu xarici siyasət doktrinası mənə gəlir daha çox beynəlxalq səviyyədə müttəfiqlərlə, iki tərəfli əlaqələrin qurulması və koalisiyaların, hərbi ittifakların yaradılmasına yönəlməlidir. Çünki Azərbaycanın Aydındır. Surxan bəy, mən bir sonuncu sualımı da vermək istəyirəm sizə. Əgər Paşinyan üçün təbii Qarabağ lazım deyil və o bunu açıqda deyir və əməldə də bunu göstərir, o zaman elə bu ərəfədə onun telefon zənglərinin bir coğrafiyası oldu, hətta Ərdoğana da zəng vurdu. Bu nədən xəbər verir? Paşinyan nə demək istəyirdi? Təbii ki, ilk növbədə bu, bilirsiniz mi, Ermənistan artıq Türkiyə münasibətlərinin reallaşması üçün, bu münasibətlərin daha da inkişaf etməsi üçün kifayət qədər əsaslar yaranır. Yəni 44 günlük müharibə, bu 44 günlük müharibəyə kimi Türkiyə-Ermənistan münasibətlərində mane olan əsas faktor Ermənistanın Azərbaycanın ərazilərini işğal altında saxlaması idi. Və Türkiyədə Ermənistan münasibətləri, Ermənistana yönəlmiş siyasətində məhz Azərbaycan faktorunu nəzərə almağa məcbur idi. Lakin 44 günlük müharibədən sonra artıq bu faktor aradan qalxdı. Yəni Ermənistan artıq Dağlıq Qarabağa olan iddiasından da
rəsmi şəkildə belə deyək də ən azı bəyanat şəklində imtina etdi. Və bu artıq Türkiyə ilə Ermənistan arasında qarşılıqlı əlaqələrin yaradılması üçün hər hansı bir maneə yoxdur. Yəni burada artıq Azərbaycan faktoru bu münasibətlərin nizama salınmasında bir maneə ola bilməz. Amma əgər Azərbaycan faktoru artıq maneə deyilsə, amma Ermənistanın özünün də Türkiyəyə ərazi iddiaları olub, soyqırım iddiası var. Bəs bu məsələlər necə? Onların iki tərəfli münasibətlərinin normallaşmasına nə qədər təsir göstərməyəcək ki? Soyqırım məsələsinə gəldikdə birincisi soyqırım məsələsi gəlin açıq etiraf edək ki artıq Türkiyə rəsmiləri özləri də bilavasitə bunu etiraf edirlər. Əgər yadınızdadırsa hər dəfə aprelin 15-də Türkiyə prezidenti başsağlığı verir rəsmi şəkildə. Rəsmi şəkildə Türkiyə prezidenti başsağlığı verir. Amma konkret şəkildə bunun soyqırım olduğunu etiraf etmir. Yəni, açıq şəkildə bu deyilmir. Sadəcə olaraq baş verən fəlakətlərdə qurban getmiş, yəni ölmüş insanlara görə başsağlığı verməyəm. Düşünürəm, bu sadəcə olaraq diplomatik bir etiqadır. Bu bilavasitə etirafdır. Bu bilavasitə etirafdır. Türkiyə rəhbərliyi tərəfindən bir bilavasitə etirafdır. Yəni bu münasibətlər, bu genosid məsələsi sırf Ermənistan Türkiyə münasibətlərinə aid olan bir məsələdir. Yəni bu burada Azərbaycanın bu və digər formada iştirakı o tarixdə də heç olmayıb, yoxdur. Bunun Azərbaycana aidiyyəti yoxdur belə götürdükdə. Bu sırf Ermənistan Türkiyə münasibətlərinə aid olan bir məsələdir. Digər bir məsələ Ermənistanın Türkiyəyə qarşı ərazi iddiaları məsələsi, xüsusilə bu Ararat gerbi, Ararat dağı və s. bu məsələlər. Ağrı dağı, bəli. Ağrı dağı da deyirlər ona Türkiyədə. Və bu Şərqi Ermənistan məsələsi, ərazi iddiaları məsələsi. Bu məsələdə təbii ki, əgər yadınızdadırsa, səhv etmirəmsə, Paşinyan bəyanat verdi 44 günlük müharibədən sonra da. Belə bir bəyanat verdi ki, biz konstitusiyamızda dəyişiklik etməliyik, qonşu ölkələrə qarşı, o cümlədən Türkiyəyə qarşı ərazi iddialarından imtina etməliyik. Əgər Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanarsa, təbii ki, Türkiyə ilə münasibətlər daha sürətlə inkişaf edəcək. Çünki artıq Rusiyadan uzaqlaşan Ermənistan istər-istəməz məcburdur. Məcburdur ki, Azərbaycanla o cümlədən xüsusilə də Türkiyə ilə münasibətləri nizama salsın. Çünki Türkiyə faktiki olaraq Ermənistanın Avropaya çıxan bir pəncərəsidir, yeganə pəncərəsidir. Doğrudur, orada şimalda Gürcüstan və Qaradəniz vasitəsilə çıxış var. Amma ən əhəmiyyətli yol siyasi baxımdan ən əsas məhz Türkiyə ilə olan münasibətlərdir. Çünki bu ilk növbədə eyni zamanda Ermənistanın milli maraqlar və milli təhlükəsizliyi baxımından da əhəmiyyətə malikdir. Çünki mən sizə deyim ki, hətta Türkiyədə, məsələn, Türkiyə ilə iki tərəfli əməkdaşlıq vasitəsilə Türkiyədə Ermənistanın milli təhlükəsizliyinə qarant olan ölkələrdən biri kimi çıxış edə bilər. Yəni, bu faktoru da nəzərə almaq lazımdır. Çünki Türkiyə özü də bunda maraqlıdır ki, Cənubi Qafqaz regionunda müəyyən mənada stabillik yaransın, sabitlik yaransın və belə deyə, biznes inkişafı üçün real şəraitlər yaransın. Surxan bəy, çox sağ olun. Mən təşəkkür edirəm ki, siz vaxt tapdınız, verilişdə iştirak etdiniz. Hər çərşənbə buna vaxt tapırsınız və maraqlı fikirlərinizi izləyicilərimizlə bölüşürsünüz. Mən bir daha sizə təşəkkür edirəm. Mən izləyicilərə də təşəkkür edirəm ki, vaxt tapıb bu verilişə baxdılar. Biz Qarabağ üzərindən Ermənistanın davranışlarını müzakirə etdik. Mənim qonağım hər çərşənbə olduğu kimi bu çərşənbədə İsveçrədən siyasi təhlilçi Surxan Lətifov idi. Sağ olun, sabaha qədər.